А? Илхоз Колхозович комсомольский. Geydər Əliyeviçin KGB generalının vırradışı. Yenə tuta tutdasan, nə məsələdir? Hə? Sən elə bilirsən ki, hamını tutmaqla, hamını həbs etməklə, nə bilim də, düz deyə tutduqların 90% özün kimi cındırulyadır. Ha, sənin yolunu gedənlərdirlər, çaqqallar. Hakimiyyətə gəlmək niyyətindədirlər, amma bu səni xilas etməyəcək ki. Sən atan o boş qəbrinə and içirəm ki, boş qəbrinə. Çünki onun qəbri boşdur. Onu dərənin birində sən guruldatmısan gedib. Ha, səni bu xilas etməyəcək. Sənin axırın, bax sənə deyirəm, sənin axırın Kaddafi kimi, Saddam kimi, en azından Mübarek kimi, Ben Ali kimi, ne bileyim onlara benzer çakal çukallar kimi, Bəşər Əsəd kimi də ola bilərsən əgər qaçsan. Ha, yəni sənin axırın belə pipes olacaq, pipes. Bunu yadında saxla. Çangırulya.